Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Milletvekili Gənirə Paşayeva bugün müalicə olunduğu Mərkəzi Klinik Xəstəxanasının reanimasiya şöbəsində vəfat edib. Bunu reportda açıqlamasında deputatın köməkçisi Elbəy Bədrov deyib. Naməlum mənşəli hipotinik vəziyyət diaqnozu qoyulan Gənirə Paşayevanın səhhətindəki kritik durumla əlaqədar Mərkəzi Klinik Xəstəxananın həkim personalı və Türkiyədən cəlb edilmiş həkim mütəxəssislər tərəfindən görülmüş bütün zəruri tədbirlərə baxmayaraq millətvəkilinin həyatını xilas etmək mümkün olmayıb. Millətvəkili səhhətində yaranmış ciddi problemlərlə əlaqədar sentyabrın 23-də Mərkəzi Klinik Xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilmişdi. Allah rəhmət eləsin.